Hamı iş axtarır, amma heç kim tapa bilmir. Bəs niyə? Deməli, mənə çox yazırsınız ki, Bakıda iş necə tapdın? Mənə də kömək edin. Bu videoda özüm elədiyim və sizlərin də eləməli olduğunuz şeylər danışacağam. Deməli, ilkin olaraq CV hazırlayırsınız. CV-nizi ən rahat şəkildə Canva-da hazır şablonlardan istifadə edərək hazırlaya bilərsiniz. Mən bura öz hazırladığım CV-ni yerləşdirəcəm. Nümunə olaraq baxa bilərsiniz. Daha sonra işləmək istədiyiniz 30 şirkətin yerin siyahısını çıxarırsınız. Həmin yerlərə CV-nizi atırsınız. Not olaraq belə bir şey yaza bilərsiniz. Salam, mən İlparəyəm, bu sahə üzrə işləmək istəyirəm. Hazırda və yaxud da ki, gələcəkdə vakansiyanız olarsa CV-nizi nəzərdən keçirməyinizi istəyirəm. Bu şəkildə yazıb atırsınız. Ən misalda nə olacaq? Baxmayacaqlar və yaxud da ki, rədd cavabı verəcəklər. Olsun, növbət şirkətə keçəcəksiniz. Ümumən CV-nizi neçə yerə göndərirsiniz? 10, 20, 30, yoxsa sadəcə bir neçə yerə göndərib cavab gözləyirsiniz? Belə etmək lazım deyil. Ancaq yazın. Ən yaxşı yol. Ancaq yazın. E-maildən yazın, nömrədən yazın, Instagramdan iş səhifələrinə yazın. Gedin LinkedIn-də HR-ə tapın, şirkətin HR-ına yazın və yaxud da orada işləyən insanlarla bilirsiniz ki, məsələn, bu adam burada işləyir. Onlarla connect yarada bilərsiniz. Vakansiyalar olur, bəzən daxili vakansiyalar olur. Onları paylaşmalar, o şəkildə öyrənə bilərsiniz. Bundan əlavə ən bəsit yolu ətrafınıza deyin. Bu vakansiya üzrə elan görsəm mənə denən. Özünüz üçün deməyə utanırsınızsa, hər hansı bir tanışınız üçün axtardığınızı deyə bilərsiniz. Yox, əgər mən onlayn müraciət edə bilmirəm, mən onlayn müraciət etmək istəmirəm deyirsinizsə, o zaman birbaşa gedin. İlk olaraq ən sadə xəritəni açın və yaxınınızda hara varsa, oralara baxın. İşləmək istəyəcəyiniz yerlər və yaxud işləyə biləcəyiniz yerlərə. Daha sonra isə gedirsiniz, yaxınlaşırsınız. Aktiv vakansiyanız varmı? Yoxdur deyəcəklər əmsalda. O zaman yoxdursa ən yaxşı yol. Deyəcəksiniz ki, mən CV-mi buraxım. Vakansiyanız olduqda mənə əlaqə saxlayarsınız. E-maillərini və yaxud da nömrələrini, CV-lərinizi atırsınız və çıxırsınız. Çox adam deyir ki, iş tapa bilmirəm. Bəs digərlər necə tapır? Məncə problem iş olmamasında deyil, yetərincə müraciət etməməyinizdədir. Ümid edirəm ki, bu video faydalı olar. Davamı üçün izləməyi unutmayın.